Şəhid Şirbala Hüseyin Balaoğlu Hüseynovun doğum günü münasibəti ilə Sumqayıt şəhəri Nəriman Nərimanov adına mədəniyyət evində tədbir keçirilib. Şirbala Hüseyin Balaoğlu Hüseynov 6 may 1990-cı ildə Sumqayıt şəhərində anadan olub. İki qardaş və bir bacı olmaqla ailədə 5 nəfər olublar. Uşaqlıq illərini Sumqayıt şəhərində keçirən Şirbala Hacı Zeynalabdin qəsəbəsində yerləşən 6 nömrəli tam orta məktəbin 1-ci sinifinə gedib. Hərbiyə marağı çox olduğundan uşaq ikən həmişə mən böyüdüyüm zaman hərbiçi olacağam deyirdi. O bu arzusunu keçirmək üçün orta təhsilini başa vurduqdan sonra 2008-ci ildə Heydər Əliyev adına Azərbaycan Ali Hərbi Məktəbinə daxil olub. Məktəbi başa vurduqdan sonra 1 il müddətində Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzində kurs alıb. 25 iyul 2012-ci ildə Şirbala leytenant rütbəsi alaraq Beyləqan rayonunda yerləşən Ensali hərbi hissədə xidmət etməyə başlayır. Xidməti dövründə 3-cü dərəcəli qüsursuz xidmətə görə və Azərbaycan ordusunun 100 illik yubiley medalları ilə təltif edilir. 2020-ci ilin Tovuz döyüşlərində Azərbaycanın milli qəhrəmanı general-mayor Polad Həşimovun şəhid xəbəri kapitan Şirbalaya çox pis təsir edir. Tezliklə müharibənin başlamasını istəyir ki, generalımızın qisasını alsın və torpaqlarımızı düşmən tapdağı altından tezliklə azad etsin. Həmin ilin sentyabr ayından etibarən başlayan 44 günlük 2-ci Qarabağ müharibəsində qəhrəman kapitan Gülə iştirak edir. Döyüş yolu Füzulinin Horadiz istiqamətindən başlayır və Cəbrailin Nüzgar kəndinə qədər vuruşur. Düşmənə sarsıdıcı zərbələr endirir. Bir çox postlarını darmadağın edir, xeyli sayda canlı qüvvəsini və hərbi texnikasını məhv edir. Döyüş zamanı qəhrəman kapitan 3 döyüş yoldaşını yanan tankın içərisindən çıxararaq onların həyatını xilas edir. 1 oktyabr 2020-ci ildə Cəbrail uğrunda gedən şiddətli döyüşlərdə qəhrəmancasına şəhid olur. Şəhidin nəşi doğulub boya başa çatdığı Sumqayıt şəhərinə gətirilir və şəhidlər xiyabanında torpağa tapşırılır. Prezident İlham Əliyev Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçularının medallarla təltif edilməsi haqqında imzaladığı sərəncam əsasən Azərbaycan Respublikasının ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarında iştirak etmiş və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirmiş Azərbaycan Respublikası Silahlı Qüvvələrinin hərbi qulluqçusu Sumqayıt şəhərində anadan olan kapitan Şirbala Hüseyn Balaoğlu Hüseynov ölümündən sonra Füzulinin azad olunmasına görə və vətən uğrunda medalları ilə təltif edilib. Şəmistan Fikrətli, Dünya TV.